Deputat Şəli Əhmədovaya ağır itki göz verib. Qafqaz Sinfonunun aldəttdiyi məlumata görə onun həyat yoldaşı vəfat edib. Mərhumun Xaçmaz rayonunda dəfn olunacağı bildirilir. Təbib Respublika Klinik Xəstəxanasında yeni ana olmuş qadın və körpəsinin ölümü ilə bağlı açıqlama verib. 1985-ci il təvəllüdlü qadın xəstəxanaya 2 oktyabr 2022-ci il tarixində saat 04:04-də 40 həftəlik hamiləlik doğuşun 1-ci dövrü FMA diaqnozu ilə daxil olub. 2 oktyabr 2022-ci il tarixində saat 10:40-da cinsi qız, çəkisi 2900 qram, boyu 49 sm, 1 diri döld dünyaya gətirib. Ananın saat 15:15-də kəskin ağciyər ürək damar çatışmazlığı diaqnozu ilə, yeni doğulmuşun saat 11:55-də ağır asfeksiya mekoniyal aspirasiya diaqnozu ilə bioloji ölümü baş verib